Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində Qurtuluş 93 kompleksində 54 kvadratlıq 2 otağa düzəldilmiş mənzil təqdim edirəm sizlərə. Mənzilimizin təmiri yenidir, təmirdən sonra yaşayış olmayıb. Döşəmə qranitdir, alt hissəsi isti döşəmə ilə təmin olunub. Çox gözəl mərtəbəsi var. 6 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Rahat şəkildə istifadə eləmək olar, yəni çıxıb düşmək çox rahatdır. Böyük kompleksdir, Qurtuluş 93 kompleksi, baxçası, məktəbi var, parkları var, şəhərə gedən avtobusları var, uşaq meydançaları var. Evin kvadratı, bir daha vurgulayım, 54 kvadratdır, 2 otağa düzəldir, bir daha vurgulayım. Evin iç qapıları da, iki ehtiyatlı qapılar quraşdırılıb. Kanalımıza abunə olun, videonu bəyənin, şərh bölməsində şərhlərinizi qeyd edin. Evin qiymətidir, video görüntünün məlumat yerində var. Bu gördüyünüz qonaq otağıdır. Qonaq otağında təmir çox səliqəli. Divar kağızları, keyfiyyətli divar kağızları səsini vurulub, döşəmə laminatdır. Alıb, dərhal köçmək mümkündür. Mərkəzi istiliyi var, su işıq daim edir, yaxın vaxtlarda qazlar veriləcək. Mənzilimiz kubçalıdır. Kubçalıdır, digər mənzillərimiz də var, bu da mətbəx hissəsidir. Bura balkon olub, yəni eyvan olub, qatılıb olunub mətbəx. Şəbətlənib belə bu qaydada. Burada da isti döşəmədir və mətbəx olmanı rağmen ayrıca giriş qapısı var. İsti sistem üçün xəttlər atılıb. Bir daha vurgulayım, 54 kvadratı bir mənzilli qiymət video görüntülü məlumat yerində də naxt satılır. Və keçək sizlərə sonuncu olan bu mənzilin yataq otağıdır, onu da göstərim. Yataq otağıdır, gördüyünüz kimi çılçıraqları, yəni üstlər taxılıb. Yataq otağının ölçüsü genişdir, yataq dəsti yerləşəcək, paltar dolabı qoymaq üçün də, turmuzqa qoymaq üçün yer olacaq. Gözəl bir 54 kvadratlı bir mənzildir, genişdir və şıxlı, çox acarılmış bir mənzildir. Alıb dərhal kəsmək mümkündür. Kanalımıza abunə olun, videonu bəyənin, şərh bölümünün şərhlərinizi qeyd edin. Naxt satılır, bir daha vurgulayım, qiymətli video görüntülü məlumat yerindədir. Son videoda izlədiyiniz üçün təşəkkür edirəm.